Bismillahir-rahmanir-rahim. Digər aylardan fərqli olaraq qəməri aylarının başlanması və sona yetməsində meyar yeni ayın üfüqdə müşahidə edilməsi olduğu üçün Ramazan ayının başlanması yalnız yeni ayın doğulmasından asılıdır. Və bunun da sübutu dörd yoldan biri ilə mümkündür. Ya ayı insanın şəxsən özünün müşahidə etməsi ilə ya sözlərindən arxayınlıq yaranan bir qrup şəxsin xəbər verməsi ilə, ya iki adil şəxsin biz ayı gördük deməsi ilə, ya da Şaban ayından 30 gün ötüb keçməsi ilə. Bəzi fəqihlərin nəzərində şər'i hakimin yeni ayın əvvəlinə e, hökm etməsi ilə də ay subuta 70 hesab olunur. Qeyd elədiyim e, yollarda diqqət olunmalı olan məsələ e, ayın görünmə keyfiyyətidir. E, yəni bəzi müstəqil tər e, ayın vasitəli formada, məsələn, teleskopla da görülməsini kifayət bildiyi halda digər müstəqillərin nəzərində bu proses yalnız və yalnız adi gözlə həyata keçirilməlidir. Ona görə e, möminlər öz müftülərinin, öz fəqihlərinin fətvası əsasında gərək bu mövzuda əməl eləsinlər. Və bu adını çəkdim yollardan istifadə eləməklə ayı özü üçün sübut eləmək hər bir mükəlləfin öz öhdəsinə düşür. Ona görə bu mövzuda ofislərin elanını gözləməyə heç bir ehtiyac yoxdur.